Biz orada bütün her şeyi göstermişik. Ama ittihamda olan yanlışlıklar, eyni zamanda istintak tarafından yol vermiş sahtekarlıqlar ve demek olar ki, sübutlara olan münasibetlerimiz, yani ekspertiza hem şahid ifadelerle, hem təhsillənən şəxsin vermiş olduğu ifadelere yani münasibetlerimiz var o çıkışta. Yani mesele neden ibaret ki, biz nağıl danışmadık, yani herhalde karşı tarafdan farklı olur. Biz hikaye yazmışıq, o hikayemizi məhkəmiyə danışacağı, sonunda da, bilmirəm, məhkəmənə qərar verir. Cinayetin motivi ilə bağlı mesele ki, yani bütün bu proseslerin başında duran, yani təqsirləndirilənin motividir. Yani təqsirləndirilən şəxs bu cinayeti niyə törədir? Bunun üstündə dayanmaq lazım. Siz fikirləşin ki, motivi nəyə qoyublar, bilirsiniz. Təqsirləndirilən şəxs Şərif Quliyevin tələbə yoldaşı olub, yani şagird yoldaşı olub. O baxıb ki, artık bu yaşlaşıb, ama Şərif belə götürür ki, ailə uşaq sahibidir. Ama bunun uşağı zadı yoxdur. Başlayıb belə götürür Şərifi qısqanmağa, onu qipt etməyə və alçaq niyyətini, alçaq niyyəti də açıqlanmırlar, sadəcə hakimləri belə götürür özünə çıxartmaq üçün qoyurlar, bilmirlər. Buna görə gedib onun uşağını oğlu özünə evlad eləmir. Mən deyirəm, qısqanıbdır, bunu nifrət edib, bunun uşağını götürüb özünə evlad eləyəcək bu. Evlad eləmək istəyirəm, gedib öz yaxın qohumlarından birinin uşağını götürüb evlad eləyərəm özümə. Və yaxud da ki, geyif vardır, o qədər uşaqlar vardır, birini gətirib saxlayaram. Mənim uşağım qatil odur. Adam nə bilirdi ki, mənim uşağım 4 aylıq hamilədir? Nədən? Gedin o sualı onlara verin, nana. Yevi, mənim ki, bu qulaq asayım ha ancaq, yaxşı mı? Gedin, gedin, ay Süleyman, ay Adil, ay Taril. Siz nə bilirdiniz bu uşaq hamilədir, ha? Nədən bilirdiniz? Bunlar üzünə kim bilir hamısını, hamısını bilirlər. Vəkillər deyir, faktlarımız var. Geçsin, çıxarsın da. Vəkillər deyir, faktımız var. Əsasən deyirsiniz ki, qatil mənim uşağım qatil ilkindir. İlkindir.